Və faydalarından biri odur ki, qardaşlar, zəngin insanlar kasıbların, fəqirlərin, acların halını anlayır. Zəngin bir insan aclıq nədir bilmir, qardaş. İmkanı olan bir insan kasıblıq nədir, bunu bilmir. Bir loxma çörəyi tapıb yeyə bilməmək nədir, o təsəvvür belə eləyə bilmir. O aclığı həqiqətən təsəvvür eləyə bilmir yəni. Amma məsəl üçün kasıb insan, fəqir insan onu tapmadığı üçün ac qalır. Tapmır, həqiqətən yeməyə bir şey tapmır və aclıq hiss eləyir. Ac qalır və onu dadır, aclığın acısını dadır. Çünki tapmır yeməyə bir şey. Amma zəngin insanın belə bir sıxıntısı yoxdur. Nə vaxt aclığa meyillənir, hələ acmağa meyillənir, gedir götürür nəsə Allahın verdiyi ruzilərdən halal pak yeyir, özünü qidalandırır və o aclığı hiss eləmir heç. Amma oruç tutarkən məcbur bu aclığı dadmalıdır. Məcbur axşama kimi, gün batana kimi gözləməli, düzdür? Və nəticədə o aclığı dadır. Aclığın necə bir şey olduğunu dadır. Və nemətlərin dəyərini bilir. Adi vaxtda nə vaxt istəyir, götür su içir, çay içir, meyvə suları və s. götür, yeyir, içir. Heç onu çox da dəyərləndirmir. Amma oruc olarkən dodağı quruyur, dili, ağzı quruyur, ürəyi yanır. Amma su içə bilmir, düzdür? Və o zaman o bir udum suyun dəyərinin nə qədər böyük olduğunu anlayır. Və həmçinin onu tapmayan insanların həqiqətdə nə qədər sıxıntı çəkdiyini o anlayır. Hələ bu bir hissəsidir. Yəni, məsəl üçün, zəngin insan, imkanı olan insan bilir ki, iftar vaxtında artıq bu yetişəcək bu şeylərə. Əvvəlcədən hazırlığını qoyur, iftarını gözləyir ki, iftarım olan vaxtı mən bu suyu içəcəm, bu yeməyi yiyəcəm, bu yeməyi bişir, o şirniyyatı bişir, dükandan geri falan şey alır, falan meyvə, nəmnə. Yenə ümidi var da ki, məsəl üçün, axşam oldu, bunları yiyə biləcək, düzdür, Allahın izni ilə. Amma kasıb insan, o fəqir insan, heç onu, yərhamıkallah, o fəqir insan, həqiqətən o kasıb insan, heç onu xəyal da eləyə bilmir. Və bu zaman ortaya nə gəlir, qardaşlar? Yardımlaşma. O zəngin insan, mücərrədən o kasıbın halını anlamaqla qalmır. Artıq bu zaman o cür insanları axtarır. Ki, görüm, harada bu cür həqiqətən fəqir insanlar, kasıb insanlar var, o yeməyi, bu gözəl təamları tapmır o. Qoy mən ona biraz yardım eləyim, qoy o da datsın. Çünki datdı axı özü. Özü gedir, soyucusunun qapağını açır, görür ki, içərisi doludur. Bir axşam yərəm, heç nə olmaz. Amma oturur, biraz indi söhbət, yəni, empati eləyə bilən insanlardan gedir də, özünü o kasıbın, fəqirin yerinə qoya bilənlərdən gedir. Qəlbində biraz iman, təqva olanlardan gedir ki, oturub belə düşünəndə ki, mənim ətrafımda da, mənim yaşadığım bölgədə də, bax bu cür ac, kasıb, fəqir insanlar var. Və onlar bu sıxıntını çəkirlər. Və belə olan insan imkanı da var. Normaldır ki, o da yaxşılığa can atsın. Düzdür ki, axtaracaq o cür kasıb insanları və onlara yardım etməyə çalışacaq. Düzdür, qardaş? Bax, bu orucun səmərələrindən biri də budur. Həm özü anlayır, aclıq nədir, yoxsulluq nədir? 1. 2. Əlində olan nemətlərin dəyərini bilir. 3. O fəqirlərə, kasıblara yardım etməyə can atır. Ən azından ağlına gəlir. Ağlına gəlir ki, qoy yaxşılıq eləyim də məndə. Qoy kiməsə bir yardım eləyim. Amma o misal var ya bizdə, deyir, toxun acdan nə xəbəri? O doğru misaldır. Həqiqətən insan ağlına gəlmir. Elə bilir ki, elə ətrafında olan hər kəs onun kimidir. Nə istəyir yeyir, nə istəyir tapır. Elə fikirləşir. Amma o aclığı dadandan sonra dərk eləyir ki, yox, həqiqətən bunu tapmayan insanlar var. Mən oruç tutduğum üçün bu haldayam. Amma elə günü oruç kimi keçən insanlar var. Ola bilər ki, məsəl üçün, hətta indi bunu kimsə eşidəndə, eləyəndə deyəcək ki, bu günümüzdə elə insan var. İndi ac qalan adam var. Axtar, taparsan. Axtar, gör taparsan, yoxsa yox. Harada yaşamağından asılı olmayaraq. Kənd olsun, rayon olsun, şəhər olsun, qəsəbə olsun. Axtar, gör tapacaqsan, yoxsa yox. O qədər insanlar var ki. Amma sənin ağlıma gəlmir. Təsəvvür belə eləyə bilmirsən ki, belə insan var. Cibində pulu olmayan insan, sən təsəvvür eləyə bilmirsən ki, nətər ola bilər ki, var elə insanlar. Sən təsəvvür eləyə bilmirsən.
Ona görə nə etmək lazımdır? Qardaşlar, yardımlaşmaq lazımdır. Müsəlmanları, o cür bax, fəqir, kasıb müsəlmanları axtarıb tapmaq lazımdır. Onlara yardım etmək lazımdır. Onları sevindirmək lazımdır. Xüsusilə də bax, bu cür xeyir mövsümlərində, bax, Ramazan ayı kimi, məsəl üçün, gözəl bir fürsətdir. Tapmaq lazımdır o cür insanları, onlara yardım eləmək lazımdır.